Şükür Bəyli Cəbrayıl Hadrut avtomobil yolunun tikintisi davam edir. Avtomobil yolu Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 tərəkət zolaqlı inşa olunub. İlk 11 kilometrli hissədə torpaq işləri və suni qurğuların inşası bitib. Hazırda asfalt beton örtüyünün altlayı döşənir. 3-cü, 5-ci kilometrli hissədə isə yolun genişləndirilməsi əsasın alt və üst layının tikintisi işləri icra olunub. Şükür Bəyli Cəbrayıl Hadrut avtomobil yolu işğaldan azad edilən Xocavənd, Füzuli və Cəbrayıl rayonlarının ərazisindən keçir. Avtomobil yolu Hadrut qəsəbəsi və Cəbrayıl şəhərdə daxil olmaqla sözü gedən rayonların 20-yə yaxın yaşayış məntəqəsini əhatə edəcək. Yol boyunca suların ötürülməsini təmin etmək məqsədi ilə 38 dairəvi boru, 7 düzbucaqlı su keçidi, həmçinin tikilən yolun ətraf mühitə, o cümlədən faunaya mənfi təsirini azaltmaq məqsədi ilə 11 yerdə yolaltı keçidlərinin tikintisi də icra olunur. Artıq layihə üzrə nəzərdə tutulan 12 dairəvi boru və 5 yolaltı keçidin inşası yekunlaşıb. Ümumilikdə isə yolun genişləndirilərək profilə salınması və 1-ci texniki dərəcəyə uyğun 21,5 metr enində yol yatağının inşası davam etdirilir. Yol yatağı hazır olan hissələrdə isə yol əsasının tikintisi və hamarlayıcı layın asfalt beton örtüyünün döşənməsi işləri aparılır.